Bu 15 ildə də cənab prezident ailə üzvləri Azərbaycanı qurdular, yaratdılar, tikdilər, hamısını həmin o proyektdə iştirak edən, o adını çəkdiyi millətləri oğlayanlar, oğullar oğluna oğramasaydı o körpülər tikilməzdi. Cənab prezident çox gözəl bilir ki, bu körpü 3 milyona başa gəlir, 2 milyon da artıq qayır ki, yeyin, gözünüzə soxun, ancaq o 3 milyona toxunmayın. Heç olsa körpünün sementini oğramayın. Yəni, mən birə başa düşürəm. Belə bir məsəl var. Danışmaq gümüşdürsə, susmaq qızıldır. Bəziləri qızıldansa gümüşü seçir. Bir neçə gün öncə İctimai Nəzarət Koalisiyasının keçirdiyi tədbirdə koalisiyanın sədri Rasim Məmmədovun səsləndirdiyi fikirlər isə nə qızıl idi, nə gümüş. Deyərdim ki, heç adi metal da deyildi. Bir suala bir cavabında 3 şok açıqlama verən Rasim bəyin çıxışını sizə təqdim edirəm. Müxbirimizin gəncə məhbuslarının valideynlərinin ölkə rəhbərliyi ilə görüşə bilməməsi ilə bağlı sualına Rasim bəy cavab verməyə başladı, amma elə Yasifdə demiş, siftəni körladı. Başladı 37-ci ilin repressiya qurbanlarının tənqid olunması ilə. Bilirsiniz, 37-ci ildə repressiya, Stalin tərəfindən repressiya olan insanların hansı ki, cəsarətli, sədaqətli idi, dözümlü idi. Onlar hamısı repressiyadan sonra qayıtdılar, rahat aldılar. Hansı ki, cılız idi, cəsarətsiz idi, onlar infarkt keçirdi. Müəyyən dözümsüz oldular. Nəfəsini dərməmiş Rasim müəllim keçir ikinci şok açıqlamaya. O, gəncə məhbuslarının analarına müraciətlə bu sözləri deyir. Mən indi o anaların hər birinə buradan üzümü tut deyirəm ki, narahat olmuyor. Ən azından düşünün ki, bəlkə də bu hadisə sizin evlatlarınızın başına gəlməsəydi. Günahsız və ya günahlı tutulmasaydılar, gündə avtomobil qəzasından ölənlərin sayına baxın. Narkotikadan ölənlərin sayına baxın. Bıçaqlanaraq ölənlərin sayına baxın. Gəlin şəhidlərinə sayına baxın. Rasim müəllim, diqqətinizə çatdırım ki, bu məhbuslar avtoşluq üstündə həbs olunmayıblar və onların günahlı olub-olmamasını siz müəyyən edə bilməzsiniz. O ki, qaldı şəhidliyə, kaş elə bu ittihamlardansa müharibəni başladıb, onları şəhidlik zirvəsinə qaldırardınız. Amma kimdi müharibəni başladan? Hələ lazım gəlsin, hə yox desin, sonra. İldə 3-5, 10 nəfər balamızı itirməklə 10 milyonluq Azərbaycan dövlətinin stabil şəraitdə yatmasına şərait yaradır. Gündə 10 nəfər, 20 nəfər balalarımız avtoşluqdan, xuliqanlıqdan, bıçaqlanmadan, narkotikdən dünyasını dəyişir, heç onlara itiraz eləmir. Rasim bəy, kim sizə haqq verir ki, kiminsə övladını qurban verəsiz? O ki, qaldı o avtoşların, narkomanların analarına gəlib nə deyə şikayət edəcəkdilər ki? Deyəcəklər ki, övladım avtoşluq etdi, narkomanlıq etdi, öldü, qanun hara baxır, ədalət hanı, məntiqinizə heyranam. Ancaq bugün dövlətin dövlət adamına qarşı suiqəst olur, Gəncədə ictimai əsayiş bozulur, Gəncədə hamının gözü qarşısında uşaqlar xəncərlə, bıçaqla. Bəyəm elə bilirsiniz ki, bunlar iftiradır, yox, oğlum. Bax, həmin o qəhrəman saydığınız Yunusun anası Rusiyada FSB-nin işçisidir. Həmin Yunus İranda təlim keçir. Yəni o, mən demirəm, Elmar Vəliyev belə bir dövdür, yox, əhali arasında narahat çox yaradı. Gəncədə narahat olurlar, polis rəisinə qarşı hərəkət edib, o onun öz yeridir, onun dövlətin işidir. Bax, elə bu məqamda sizə bir sualım var. Əgər Elmar Vəliyevi elə sizin özünüzün də sadaladıqlarınızı nəzərə alsaq, bu qədər qanunsuzluğa yol verdiyinə, insanlara zülm etdiyinə görə niyə vaxtında həbs etmədilər? Bəlkə o da elə həbs olunsaydı, başına bu iş gəlməzdi. Yəni, hamısı indi deyir ki, mənim oğlum gəldi oradan keçəndə. Bunlar videolar var, qadrlar var. Mən yenə də həmin analara üzvünü tutub deyirəm ki, narahat olmayın. Qısa bir müddətdə hüquq müstəvisində, ictimai nəzarət müstəvisində, xalqın birliyi müstəvisində, ədalətin olması naminə onların uşaqları görürsünüz ki, cəzasızlar buraxılır şərti cəza ilə. Bax, onlar bilməlidir ki, dövlət dövlətçiliyi anlayışı ilə zarafat eləmək olmaz. Və budur, açıqlamanın kulminasiya nöqtəsi. Siyavuş Novruzovdan sonra ikinci şəxsdir ki, məmurların talançılıqla dövlət vəsaitlərinin mənimsənilməsi ilə məşğul olmasını etiraf edir. Bu 15 ildə də cənab prezident, ailə üzvləri Azərbaycanı qurdular, yaratdılar, tikdilər, hamısını həmin o proyektdə iştirak edən, o adını çəkdiyi millətləri oğlayanlar, oğullar oğluna oğramasaydı o körpülər tikilməzdi.
Cənab Prezident çox gözəl bilir ki, bu körpü 3 milyona başa gəlir. 2 milyonda artıq ayrıca yeyin, gözünüzə soxun, ancaq o 3 milyona toxunmayın. Heç olsun körpünün sementini uğramayın. Yəni, mən birə başa düşürəm. Müdriklərin dili ilə desək, deyilmədən əvvəl söz sahibinin əsridir. Deyildikdən sonra isə sahibi sözün əsri olur. Əsirlikdə olmayasınız, Rasim müəllim. Cənab Prezident çox gözəl bilir ki, bu körpü 3 milyona başa gəlir. 2 milyonda artıq ayrıca yeyin, gözünüzə soxun, ancaq o 3 milyona toxunmayın. Heç olsun körpünün sementini uğramayın.